İki gün əvvəl də Donald Trump Koreya Xalq Demokratik Cumhuriyyətini Amerikanın qəzəbi ilə hədələmişdi. Lakin Pxenyanda onun sözləri mənasız adlandırılmışdı. Jurnalistlər Donald Trumpdan rəsmi Pxenyanın bu reaksiyonuna münasibətini soruşublar. Amerika prezidenti deyib ki, Şimali Koreya Amerikaya və ya onun sevdiklərinə hücum barədə düşünsə, Pxenyan təsəvvürünə belə gətirmədiyi nəticə ilə üzləşəcək. Donald Trump'ın belə qəzəbli bəyanatına Şimali Koreyanın Sakit Okeandakı Guam adasında olan Amerika hərbi bazasına zərbə endiriləcəyi barədə hədəsi səbəb olub.